Emek ve Ahalinin Sosyal Müdafiyesi Nazirliyinin tabeliğinde Dövlət Sosyal Müdafiye Fondu tərəfindən yanvar ayı üzrə bütün növ muavinət, təqaüd ve kompensasiyaların ödənişi həyata keçirilib. Bu barədə Dövlət Sosyal Müdafiə Fondu məlumat yayıb. Bildirilib ki, muavinət, təqaüd ve kompensasiyalar müvafiq kateqoriyalardan olan şəxslərin hesablarına götürülüb. Yanvar ayı üzrə 550 min nəfərə yaxın vətəndaşa muavinət, təqaüd ve kompensasiya ödənilib.